Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi əməkdar artist Süleyman Abdullayev ötən gün 83 yaşında vəfat edib. Axşam az xəbər verir ki, xalq artisti Gülyanaq Məmmədova xanəndənin ömrünün son günlərində çəkilmiş videosunu yayımlayıb. Dədə Süleyman ölümündən əvvəl lentə alınan görüntüdə Gülyanaq Məmmədovaya təriflər yağdırıb. Qeyd edək ki, xanəndə uzun müddətdir şəkər xəstəliyindən əziyyət çəkirdi. Onun ayak parmakları amputasiya edilmişdi. Allah rəhmət eləsin.